Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, sizləri növbəti dəfə Ağdamdan salamlayıram. Bərdə TV izləyiciləri, sizə ən son xəbərləri Ağdamdan çatdırım. Bugün növbəti dəfə Xankəndinə yardım göndərilir. Bu dəfəki yardım da Fövqəladə Hallar Nazirliyi tərəfindən göndərilir ki, bir neçə gün əvvəl Xankəndi yaxınlığında yanacaq doldurma məntəqəsində baş verən partlayışla bağlı, hansı ki, ötən gün Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənlərinin belə deyək birbaşa səyi nəticəsində alov tamamilə ram edildi. Bugün göndərilən belə deyək yardım nəticəsində, bugün göndərilən şəxsiyyət və texnika nəticəsində hansı ki, orada təhlükəsizlik tədbirləri həyata keçiriləcəkdir və bundan başqa ərazidə Fövqəladə Hallar Nazirliyi lazım olan digər işlərdə görəcək. Bunun üçün Fövqəladə Hallar Nazirliyi səhər saatlarında 10 xüsusi təyinatlı texnika, o cümlədən şəxsi heyətdən ibarət Fövqəladə Hallar Nazirinin əməkdaşları Xankəndiyə yola düşdü. Hal-hazırda günorta saatlardır. Fövqəladə Hallar Nazirliyi növbəti dəfə Xankəndinə yanacaq doldurma, yanacaq göndərir ki, baş qarşıda gördüyünüz bu bir ədəd avtomobildə Xankəndiyə yanacaq göndərilir ki, bu yanacaq artıq bir neçə gündür ki, davam edir və davamlı şəkildə hər gün göndərilir. Hal-hazırda qeyd etdiyimiz kimi Ağdamdayıq və hal-hazırda Fövqəladə Hallar Nazirliyi Xocalı ətrafında Səhra Hospitalı qurmaq üçün növbəti qrupu göndərir ki, bax gördüyünüz o avtomobillər vasitəsilə, 53 avtomobil vasitəsilə Xocalı ətrafında Səhra Hospitalı qurulacaq ki, ərazidə baş verən hər hansı bir xoşagəlməz hadisə baş verəbsə, orada olan insanlara tibbi xidmət və tibbi yardım göstərilsin. İndi operator sizə Fövqəladə Hallar Nazirliyindən məxsus yük avtomobillərini göndərir ki, 53 bu cür yük avtomobili hal-hazırda Xankəndiyə girişdədir, Ağdam rayon ərazisindədir və buradan Xocalıya yola düşəcəkdir. Hansı ki, qeyd etdiyimiz kimi gördüyünüz kadrlardan gördüyünüz bu yol Bərdə, Ağdam, Xankəndi yoludur ki, hal-hazırda bu avtomobillər Ağdam rayon ərazisindədir və birazdan Xocalıya yola düşəcək. Qeyd etdiyimiz kimi Xocalıda Səhra Hospitalı qurulacaqdır. Doğrudan da Fövqəladə Hallar Nazirliyi 3 gündür ki, dayanmadan Xankəndiyə və ətraf ərazilərə tibbi ləvazimatlar, digər lazımı avadanlıqlar göndərir ki, bu da Azərbaycan dövlətinin, Azərbaycan hökumətinin humanis prinsipini göstərir ki, Azərbaycan dövləti Qarabağda yaşayan erməni əsli vətəndaşlar üçün belə deyək, hər şey eləməyə hazırdır, onların təhlükəsizliyi və sağlamlığı qorunsun. Biz sizi Ağdamdaydıq, Ağdamdan olan bu sahada